Bakı Humanitar Kolejinin direktoru Nermin Qaralova onlayn imtihan zamanı qrupun sinif nümayəndəsinə qarşı kobud davranışı ilə gündəmə gəlib. Sosial şəbəkədə yayılan videoda imtihan zamanı müəllimlərlə bərabər imtihana daxil olan sinif nümayəndəsinə kolejin direktoru "Mənə sinif nümayəndəsi tərəfindən nəzarətçi lazım deyil, tələbələr çıxsın, bu nə öz başınalıqdır, bizə burada şamputan lazım deyil" deyib. İkinci uşaqda indi qoşdun üçünü də, üç nəfər də qoşulsun imtihan. Sinif nümayəndəsi burada bizə lazım deyil, şamputan lazım deyil. 3-3 uşaqlar daxil olurlar. Bu qədər. Nermin Qaralova şamputan sözünün təhqir mənasında işlətmədiyini söyləyib. O deyib ki, qədim Yunanıstanda dərs zamanı etibarlı tələbələrdən biri məkan işıqlandırılması üçün şam yandırırmış. Bu mənada istifadə etmişəm. Mədəniyyət və İncəsənət Universitetindən isə bildirilib ki, direktor tələbələrdən üzr istəyib və barəsində inzibati tənbeh tədbiri görülüb. Qeyd edək ki, kollec universitetin tabeliyində fəaliyyət göstərir.